Bəxtiyar Vahabzadənin oğlu, keçmiş səfir İsfəndiyar Vahabzadə, o Sevinc Osman qızına müsahibə verərkən bildirib ki, bir məktub yazıb, şifrəli məktub yazıb Azərbaycan Xarici İşlər Nazirliyinə və bu məktub bir neçə gün sonra erməni səfiri zəng eləyib İsfəndiyar bəyə deyib ki, siz bu mövzuda bir məktub yazmışsınız və Azərbaycan Xarici İşlər Nazirliyində müəyyən sızmaların olduğu hansı hallardan xəbər verirsinizsə? No, əlbəttə ki, Vahabzadənin dediyi yeganə fakt deyildi. Zaman-zaman Xarici İşlər Nazirliyindən informasiya sızmasının olduğu barədə çox deyildi. Bütün bunlar onu göstərir ki, Xarici İşlər Nazirliyində iş lazımı səviyyədə qurulmayıb. Bütün bunların hamısının günahını Elmar Məmməkarovun üzərinə yıxmaq düzgün olmaz. Ancaq idarənin rəhbəri olduğuna görə birbaşa məsuliyyət daşıyır. Ümumiyyətlə, Xarici İşlər Nazirliyi kimi çox mühüm bir posta Azərbaycan bir gün savaş vəziyyətindədir Ermənistanla, Rusiya, İran və digər ölkələrlə müəyyən qarşı durma yaşanır. Belə bir vaxtlarında məlumat çıxılması heç də xoş deyil. Bu baxımdan düşünürəm ki, Məmməkarov ya Xarici İşlər Nazirliyində bir qayda qanun yaratmalı, ciddi intizam qurmalıdır və yaxud artıq öz yerindədir, onu dəyişib bu postda daha bacarıqlı, daha peşəkar və məlumat sızmasının qarşısına alacaqdır ki, diplomatı və bir rəhbəri oturtmaq lazımdır.